Gözlərdə torlu qişanın qopması şəkərli diabet xəstələrində göz dibi fəsadları, katarakta, glaukoma və digər görmə problemləri olan xəstələr təcrübəli işinin peşəkarı uzman doktor Mədinə Fərziyevaya müraciət edə bilərlər. Yüksək ixtisaslı minlərlə uğurlu cərrahiyyə əməliyyatlarına imza atmış oftalmoloq cərrah Mədinə xanım tərəfindən vitrektomiya, premium linzalarla eynəkdən azad olma, eksimer lazer, smile cərrahi əməliyyatlar icra edilir. Mədinə doktor pasientlərin qəbulunu Batı Göz Klinikasında həyata keçirir. Gözlərinizin qayğısına vaxtında qalın. Vaxbiotic Baby uzun illərdir Avropa və Türkiyədə 0-12 yaş aralığı uşaqlarda kəskin və xroniki diareya, həzm pozğunluğu, bağırsaq infeksiyaları, yenidən doğulmuşlarda köp və sancı problemlərində istifadə olunan Vaxbiotic Baby artıq Azərbaycanda. Damcı halında olan Vaxbiotic Baby istifadə zamanı bağırsaq mikroflorasını tarazlığını tənzimləyir və anındaca ishala qarşı müsbət təsirini göstərir. Yüksək keyfiyyət, hər kəsə uyğun qiymət Vaxbiotic Baby. Apteklərdən soruşun. Valideyn. Abituriyentlərin qəbul imtahanı və sonrası yaşadığı stres onlara gələcək həyatında mənfi təsir göstərir. İmtahan nəticəsindən asılı olmayaraq yeni yetmələrin yanında olmaq və onlara professional yardım göstərmək mütləqdir. Nə oxuyursan, Ayqasım? Depressiyalar haqqında məqalə oxuyuram. Nə olub, Ayqasım? Sən də depressiyaya düşmüsən. İnsanıq da, Alisa. Hamımız zarada olur. Gərgin iş rejimi, stres, qorxu, bunlar hamısı say-say bitməz. O birləri başa düşdüm. Qorxu nədir? Sən hara, qorxu hara? Ümumiyyətlə, sən nədənsə qorxursan? Əlbəttə qorxuram. Səni itirməkdən qorxuram, Alisa. Sən olmasan, bu Qasımın problemlərini kim həll edir? Qasım, qəti qorxma. Mən indi sənin bu depresiyan üçün həkim tapacağım. Qasım, tapdım. Nevroloq Günel Verdiyeva sənin depresiya ilə bağlı bütün suallarını cavablandıracaq. Aa, nə yaxşı, Alisa. Günel xanımdan soruş gör, bu depresiyanın əlamətləri nələrdir? Günel doktor. Bəli, eşidirəm. Bizim Qasım soruşur ki, depresiyanın hansı əlamətləri var və özünü necə bir özə verir? Depresiya psixoloji bir vəziyyətdir və müxtəlif formaları var. Əlamətləri də formalarına görə fərqlilik göstərir. Uzun müddət davam edən kədər və ümidsizlik hissi ki, bu xəstələrdə, yəni gələcəyə dair heç bir ümid olmur. Daha sonra öncədən maraq duyduqları, zövq aldıqları vəziyyətlərə, hadisələrə qarşı artıq maraq hisslərinin azalması müşahidə olunur. Özlərini gün ərzində çox enerjisiz, yorğun hiss edirlər və zamanla bunlarda yuxu problemləri formalaşır. Bəzi xəstələrdə yuxusuzluq, bəzilərində isə gün ərzində çox yuxulama halları müşahidə olunur. Daha sonra diqqət əksikliyi, konsentrasiya pozğunluğu, qərar vermədə çətinlik müşahidə olunur. Onu da qeyd edim ki, bu xəstələrdə zamanla iştahla bağlı problemlər də yaşanır. Məsəl üçün, bəzi insanlarda tamamilə iştahsızlıq, bəzilərində isə tam tərsi olaraq duyğusal aclıq deyilir, doyma hissinin olmaması müşahidə olunur. Zamanla depressiya irəlilədikcə artıq özgüvən əksikliyi, özünə inamsızlıq müşahidə olunur və ağır hallarda, gecikmiş formalarda, vaxtında müalicə olunmadıqda ölmə və intihara cəhd düşüncələri formalaşır pasientlərdə. Əgər bu əlamətlərin bir neçəsi müşahidə olunursa və uzun müddətdə təkrarlanırsa, mütləq bir həkim nevroloqa müraciət etməyiniz məsləhət görülür. Alisa, bir soruş gör ki, bu depressiyanın diaqnozu necə qoyulur? Günel doktor, depressiya diaqnozu necə təyin edilir? Depressiv xəstəyə diaqnoz qoymaq üçün xəstədən ətraflı anamnez topluyuruq. Bir sözlə xəstəni müsahibə aparırıq. Xəstənin şikayətlərini dinləyirik və bu şikayətlərin onun həyat keyfiyyətinə hansı yöndə təsir etdiyini araşdırırıq. Hal-hazırda həyatınızda bir stres faktoru varmı, köhnədən hansı bir psixoloji travmaları varmı, onları müəyyənləşdiririk. Daha sonra anamnez əsnasında biz hansısa altda yatan orqanik bir patologiyadan şübhələniriksə, araşdırmamızı daha geniş spektrdə aparırıq. Müəyyən qan testləri istəyirik, instrumental müayinələr istəyirik və ən sonda diaqnozu təsdiqləmək üçün ki, bu depressiyanın hansı növüdür, bəzi psixoloji testlər edirik və növünə uyğun olaraq müalicə planı tərtib edib müalicəmizə davam edirik. Qoy bir sual da verin. Ver. Misal üçün, xəstə sağaldı, depressiyadan azad oldu. Bəs bu depressiya yenidən təkrarlana bilərmi? Günel doktor, depressiya yenidən təkrarlana bilərmi? Bəli, depressiya təkrarlana bilər. Daha çox düzgün müalicə planı təyin olunmadıqda,
və yaxud da müalicəni sona çatdırmadıqda, yarım saxladıqda, eyni zamanda digər nevroloji pozuntudan əziyyət çəkirsə xəstə yanaşır, depressiya ilə yanaşır, məsələn, həyəcan, təşxis pozuntusu kimi bu xəstələrdə yenidən depressiyanın təkrarlandığını görürük. Eyni zamanda ailəsində hansısa bir psixoloji pozuntudan əziyyət çəkən ailə üzvləri varsa, bu tip insanlarda da depressiyanın təkrarlanma riski yüksəkdir. Və bir də depressiya gətirib çıxardan, öncədən yaşanan hansısa negativ psixoloji travmalarda psixoloji dəstəklə aradan qaldırılmayıbsa, bu xəstələrdə də biz dərman müalicəsini kəsəndən sonra depressiyanın təkrarlanmasını müşahidə edə bilirik. Bu depressiya, o bir xəstəlilər kimi gözə görünməsə də çox təhlükəli xəstəlikdir. Qalanı içərdən fəth edir. Bəli, eynən Troya atı kimi. O kimin atıdır? Heç nə Qasım, heç nə. Sən qəzetini oxumağa davam et. Xətai Estetik Klinikası 17 ildir ki, sizin və sevdiklərinizin sağlam sabahları üçün çalışır. Yüksək texnologiyalı ən son tibbi cihazlar, beynəlxalq standartlara cavab verən xidmət keyfiyyəti, peşəkar və təcrübəli həkim heyəti ilə səhiyyədə ölkəmizin fəxrinə çevrilib. Xətai Estetik Klinikası indi daha böyük hədəflərə hazırdır. Xətai Estetik Klinikası. Biz sizin üçün varıq.